Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Separatçı terrorçu erməni keşişləri bir dəfəlik oradan qovmalı və əvəzində Azərbaycan tərəfində təyin olunmuş dini icma daimi olaraq məbəddə yerləşdirilməlidir. Dünən aprelin 18-də xəbər verdiyimiz kimi Qarabağdakı ermənilərin yenidən Kəlbəcərdəki Xudavənd məbədimizi ziyarət etməsi haqqında xəbərlər yayılmışdı. Qarabağın ondan çox kilsəsində, o cümlədən 30 nəfər sülh məramlarının müşahidə ilə getdiyi Dadivank manastırında Pasxa mərasimləri keçirilib. Bunu Erməni Apostol Kilsəsinin Artsax yeparxiyasının nümayəndəsi Kafkaski Uzel Naşrinin müxbirinə bildirmişdi. Lakin həmin informasiyanı nə Azərbaycan tərəfi, nə də Rusiyanın Azərbaycan torpaqlarındakı dırnaqarası sülh məramlı hərbi kontingentinin komandanlığı təsdiqləmişdi. Amma dünən axşam saatlarında Rusiya Müdafiə Nazirliyi öz rəsmi saytının dırnaqarası sülh məramlara aid bölməsində 18 aprel 2022-ci il tarixinə dair bültendə Rusiya hərbiçilərinin dırnaqarası səbbarları Xudavəng məbədinə ziyarətini müşahidə etdiyini təsdiqləyib. Həmin məlumatda belə deyilir. Səbbarların Dadivank, Amaras və Qandısar manastırlarına müşahidə olunması təmin edilib. Görünür, Rusiya Müdafiə Nazirliyi Azərbaycan oxusursunun diqqətini çəkməmək üçün bu məlumatı məhz aprelin 17-sində, yəni ermənilərin Pasxa bayramını qeyd etdiyi tarixdə yaymayıb.